Realdasız, biz sizə Zəngiləndən xəbər veririk. Qarabağə qayıdışın ilk addımı məhz Zəngiləndən başladı. Bu da təsadüfi deyil, çünki 1-ci, 2-ci və 3-cü Ağalı kəndində Ağalı layihəyə start verdi. Zəngiləndən işğaldan azad olunmasının bir iliylə bağlı Prezident İlham Əliyev və Birinci xanım Mehrəban Əliyeva Ağalı kəndində oldu və Ağıllı kənd layihəsi ilə maraqlandılar. Burada gedən işlərlə bağlı metə işlərlə tanış oldular. Qeyd etdim ki, ümumiyyətlə layihə çərçivəsində görülən işlər davam edir və e, bu evlərin bir hissəsi artıq tam olaraq, demək olar ki, hazırdır. Digər bir hissəsində isə işlər davam edir. Onda qeyd etdim ki, burada 200 evin tikilməsi nəzərdə tutulur. Onlardan 160-ı bir mərtəbə, 140-ı isə 2 mərtəbədən ibarətdir. Həmçinin 4 inzibati bina salınacaq burada. Bundan başqa məktəb, uşaq bağçaları, poliklinika da təbii ki, burada salınıbdır. Həmçinin yol infrastrukturu çəkilib görürsüz. Eyni zamanda Vesobet yolu ə e, belə deyək ki, qurulub, quraşdırılıb burda. Bundan başqa bir sözlə, e, ağıllı kənd layihəsi çərçivəsində bura ən müasir kəndlərdən biri olacaqdı. Hətta görürsüz, binaların üzərində alternativ e, enerji quraşdırılıb ki, bu da onu deməyə əsas verir ki, burada tam müasir texnologiyalardan istifadə olunacaqdı. Beləliklə, mənim çatdıracağlarım bu qədər. Reallığı izləməkdə davam edin.